Asan xidmət 28 milyonuncu vətəndaşın müraciətini qeydə alınıb. Müraciət 4 saylı Bakı Asan xidmət mərkəzinə Elida Ağasiyeva edib. Xanım sürücülük vəsiqəsinin dəyişdirilməsi xidmətinə istifadə edib. Bu münasibətlə 28 milyonuncu müraciətin sahibi kimi Elida Ağasiyeva təşəkkürnamə və simvolik hədiyə ilə mükafatlandırılıb. Gəldikdən sonra, 2-3 gün sonra yığdılar. Təəccübləndim, məni səhvmi yığdılar, yəni nə olur, gəlir-gəlməz məni beləmi qarşılayır Azərbaycan deyə. Çox böyük bir qurur verici bir şeydir. 6 ildir hani, Azərbaycandan kənarda yaşayırdım işlə bağlı. Döndüyümdə belə rahat bir xidmətlərlə qarşılaşacağımı heç yəni, ağlımdan belə keçməzdi. Çox-çox qurur verici bir şeydir. Yəni, burada milyoncu olmaqdan əlavə məni qürurlandıran Azərbaycan Respublikasında asan xidmətin bu qədər gözəl bir xidmət verməsidir. Əlbəttə ki, milyoncu olmaq da çox böyük bir xoşbəxtlik oldu mənim üçün. Əlbəttə ki, bir tarixə düşən bir şey oldu.